Değil. Uşaqlarda bir soşi siqaretsə gətirmişik da ilahə deyil. Qaqaş, Aylin, hıy, Aylin, dinə bibi salam. Salam, bibi. Maç göndər bibiyə. Maç. Öpürəm səni, dinə bibi. Qaqaş, sən də. Fərhad. Ha, bunlara var, bunlara. O belə ilə. Hamısı sən salamlayır. Buradan çıxım, yazacağım sənə. Ya, ilahə də çıxdı işdən, götürdüyü bağçadan uşaqları gəldi bura. Такой детский развлекательный такой комплекс Heydər parkında. Axır bab elə bir yerdir. Всякие детские игрушки, игры. Барчик есть, так, чай, май, да, это семейный. Все приходят вот, с семьей, с детьми, отдыхают. Детский развлекательный такой. Ахыр белә иле. Де отырмышық чай чирей.